Sünnilərlə Vəhabilərə bir sual verirəm, cavab gözləyirəm. Nə üçün Həzrəti Əmir əl-Möminin Əli əleyhissalam Peyğəmbərimizin sallallahu aleyhi və alihi və səlləmin zamanında ki, o qədər döyüşlər, müharibələr yarandı. Demək olar ki, 99%-ında iştirak etdi və nə qədər qələbələr etdi, nə qədər düşməni məğlub etdi, nə qədər kafiri öldürdü, müşrik öldürdü, böyük düşmənin, pəhləvanların öldürdü. Nə üçün həmən Həzrəti Əli əleyhissalam ki, göylərdən ona nida gəldi, la fəta illa Əli və la seyfə illa zülfiqar və həmən Əli ki, Peyğəmbərimizin sallallahu aleyhi və səlləmi mühasirə edəndə düşmən dayandı və müdafiə elədi Peyğəmbərimizi, onlarla yara götürdü bədəni və sizin xəlifələriniz o müharibədən, o döyüşdən qaçdılar. Nə üçün həmən Əli əleyhissalam o üç xəlifənin dövründə, xilafət dövründə, Əbu Bəkirin, Osmanın, Ömərin dövründəki o döyüşlərdə, müharibələrdə iştirak etmədi? Nə üçün axı? Nə iştirak etmədi o xəlifələrin döyüşlərində? Deyə bilərsiniz ki, sünnilər, vəhabilər deyə bilər ki, bəli, Həzrət Əli əleyhissalam müşavirə verirdi, məşvərət verirdi Ömərə. Amma Həzrət Əli əleyhissalam bunun özünə cavab veribdi. Həzrət Əli buyurdu ki, mən görürdüm İslam dini düşür xətərə. İslam dini düşür ziyana və görürdüm ki, İslam dini aradan gedəcək. Ona görə də bəzən onlara kömək edirdim, məşvərət verirdim. Amma niyə Həzrəti Əli əleyhissalam özü gedib orada iştirak etmədi? Niyə övladların icazə vermirdi ki, getsinlər və onların döyüşlərində iştirak etsinlər? Bax, bu bir dənə suala siz sünnilərdən, vəhabilərdən cavab gözləyirəm.